Dövlət başçısı İlham Əliyevin iki gün öncə məvaciblərin artırılması ilə bağlı imzaladığı məlum sərəncamla bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev danışıb. Minimum əmək haqqı artanda vahid tarif cədvəli üzrə və digər bütün qrafalar üzrə bütün insanların əmək haqqları artır. Minimum əmək haqqı, təkcə minimum əmək haqqı vahid tarif cədvəli üzrə 500 min insan əmək haqqını artıracaqdır. Burada yüksək maaş alanlar da var, aşağı maaş alanlar da var. Sadəcə minimum artdığına görə pillələrlə bütün əmək haqqı alan insanların əmək haqqları artacaqdır. Digər tərəfdən minimum əmək haqqının artımı ilə biz MDB məkanında alıcılıq qabiliyyəti üzrə, PPP üzrə ilk minimum əmək meyarına görə ilk iki yeri bölüşəcəyik. Və bunun özü də bir daha göstəricidir ki, ciddi şəkildə Azərbaycanın sosial sahəyə ayırdığı diqqət, islahatlar bu nəticələri verməyə başlayır. Digər tərəfdən minimum əmək haqqının artımından əlavə olaraq bir çox dövlət qurumlarında çalışan, işləyən insanlarımızın, bunun içinə bizim müəllimlərimiz də daxildir, hərbçilərimiz də daxildir, dövlət qulluqçularımız da, dövlət qulluğun ümumi növü, xüsusi növü, müxtəlif kateqoriyada olan digər insanlarımız, işsizin dostu proqramı çərçivəsində cəlb olunan ictimai işlərinə məşğul olan 38 min insanımız və digər bu kimi bu səbqədən olan insanlarımızın əmək haqqları da 20% ilə 50% arası artırılır.